Mingəçevir şəhərində isə döyülmə hadisəsi baş verib. Hadisə rayonun Müslüm Maqamayev prospektində marşrut avtobusunda qeydə alınıb. Sözləri bir-birinin boğazından keçməyən sürücü və sərnişin əlbəyaxı olub. 12 saylı şəhər daxili marşrut avtobusunda sürücü ilə sərnişin əvvəlcə mübahisə edib, daha sonra bu mübahisə əlbəyaxa davaya çevrilib. 34 yaşlı sürücü Əşrəfov Ruslan Hasiloğlunu sərnişin döyüb, sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O, dərhal ətrafdakı insanların köməkliyi ilə xəstəxanaya çatdırılıb. Hazırda faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Emin Babayev, Şamuad Gözəlov, Spoys, Mingəçevir.